Oynaq ağrıları insanlarımızın çox böyük problemidir və təbii ki, oynaq ağrılarının xəstəliklərində müxtəlif adda artrit var, oynaqda iltihab prosesi olur və yaxud da ki, artroz var, sümüyün başında yeyilmələr olur sümükdə və yaxud da ki, revmatik dəyişikliklər var, revmatizm və yaxud da polartrit var, daha ciddi ağır xəstəlikdir. Ondan sonra onurğa sütununda görürsən ki, fəqərlər arasında yırtıq və yaxud da ki, sinir sıxılmaları. İnsanların müxtəlif problemləri olur və oynaq ağrıları get-gedə artır. Çox yanlış bir təsəvvür var. Məsələn, bir xanım deyir ki, mənə deyiblər ki, sən gəzmə. Gəzəndə sənin bu oynağındakı problem artacaq. Bu sümük yeyilməsi artacaq. Deyirəm, düzgün deyil. Mən də bir həkim olaraq, təcrübəli həkim olaraq məsləhət görürəm ki, ağlaya yeri, nə qədər yerisən, yağlanır oynaq. Elə yerlər var ki, məsələn, tutaq ki, fəqərələr. Fəqərə idman eləndə, hərəkət eləndə, oynaq da elədi. Təbii yağlanması, o qanı çəkir, limfanı çəkir, onun təbii yağlanması baş verir. Sən daimi hərəkətsiz oturmuşsansa bir yerdə, o baş vermir. Və orada əksinə loru dillə desək, bitişmə baş verir. O, yenə xalqın öz dilləndə, o duzdaşma baş verir. Maddələr mübadiləsi normal hərəkət olmadığı üçün başa çatmır proses. Və son nəticədə nə olur? Oynaq xəstəlikləri artır, ağrılar artır, şikəstlik artır, əlillik artır. Bu baxımdan da ancaq Doktor Seyfəddin klinikasında arı zəhəri ilə çox gözəl nəticələrimiz var oynaq xəstəliklərində. Mənim özümü hər zaman deyirəm, revmatizmdən bu sahəyə gətirən arı zəhəri olur. Və arı zəhərini tapandan sonra mən oynaq ağrıların nə olduğunu bilmirəm. Arı zəhəri, zəli ilə müalicə, təbii məlhəmlər, çox gözəl məlhəmlərimiz var oynaq ağrıları üçün təbii ki. Ona görə də məsləhət görürəm ki, yəni oynaq ağrılarına şikayət olan adamlar bizə müraciət edə bilərlər.